Əziz Birlik Əmlak kanal izləyiciləri, sizə Şamaxıda, Çuxuryurd mərkəzdə, əsas yoldan 100 metr aralıda, asfalt yolun kənarında gördüyünüz bu 30 sot həyəti təqdim etmək istəyirəm. Həyət evi bu ərazidə torpağın bir sotu 10 min manata təklif olunur və nəzərə alsaq ki, burada 30 sot torpaq sahəsi var və içərisində 2 tikili ev var. Bunun üçün bəri başdan deyirəm, qiymət təklif olunur start 270 min manata. Və əziz dostlar, içərisində 2 tikili ev var. Birinci ev 4 otaqlı və bir sanitar qovşağı içərisində. İkinci tikili isə digər tərəfdə deməli bir sanitar qovşağı, mətbəx və yük yerindən ibarət olan bir tikilimiz də var. Gördüyünüz kimi ətrafı hasardadır. Bu tərəfdən eni 15-in 15 yarımın və içəriyə dərinliyi var. Yəni 15 yarım həyətin giriş tərəfinin eni var. Buradan girdiniz, içəridə gördüyünüz əşyalar satış qiymətinə daxildir. Baxın, burada deməli bu evimizin giriş hissəsi, burada belə bir sanitar qovşağı yerləşir və 3 otaq var. Otaqları bir-birindən sanitar qovşağından başlayaq, sırayla otaqları göstərək. Gördüyünüz əşyalar da satış qiymətinə daxildir. 30 sotda 270 min manata torpaq qiymətindən də ucuz təklif eləyirəm. Buranı alıb bağ evi kimi yaşaya bilərsiniz burada. Kirayə də verə bilərsiniz. Turizm üçün də əlverişlidir. Bu da növbəti yataq otağı. Klassik üslubda mebellərlə təchiz olunub. Həyətində müxtəlif meyvə ağacları var. Ərazi 30 sot olduğu üçün kifayət qədər imkan var ki, burada tikililərin sayını artırmaq da olar. Yəni əgər istəsəz, digər tərəfdə də bir neçə tikililər eləyə bilərsiniz. Bunu kompleks şəkildə turizm üçün çox yararlıdır. Burada satışda torpaq sahələri demək olar ki, qalmayıb, yoxdur. Yəni tapsaz belə 10 min manatdır. Yəni 300 min manat tək torpağı eləyir bu ərazinin. İçərisində 2 dənə quyusu var, su quyusu var. Belə hökumət suyu da gəlir. Yəni əlavə bu da növbəti tikili. Bunun da içərisində bax, bura mətbəx hissəsidir. Buradan da bura mətbəxi, burada da belə bir yük yeridir. Və digər tərəfində isə sanitar qovşağı yerləşir. Şamaxıda satışda əmlakınız olsa, biz sizin xidmətinizdəyik. Kanalımızda reklam ödənişlidir. Əlaqə nömrəm 050 654 91 57, zəng və WhatsApp. Bu isə geniş sanitar qovşağı. Burada 8-10 nəfərə yaxın qonağınız rahat qala bilər, dincələ bilər. Bu isə torpaq sahəsi belə genişlənir. Buradan bilmirəm nə dərəcədə sizə göstərə bilərəm. Dağ mənzərəsindən əhatə olunub və müxtəlif meyvə ağacları var burada. Mən istəyirəm biraz aşağı tərəfini də göstərəm sizə. Bacardığım qədər istəyirəm sizə bağı hər tərəfini göstərəm ki, yəni buradakı perspektivi mən görürəm. İnşallah ki, sizə də göstərə bilirəm. Baxın, girişdən uzanır torpaq sahəsi. Düzdür, 15, 50, 16 metr eni olsa da uzunluğu bax belə uzanır gedir. Yəni burada istədiyiniz qədər afrem evlər, barn house'lar tikə bilərsiniz. Bax, su quyusunda biri oradadır. Biri də girişdə göstərmişdim sizə. 2 dənə su quyusu. Ta ki o hasara qədər, o aşağıya qədər davam eləyir. İçərisində həm belə yaşlı ağaclar da var və cavan ağaclar da var. Çox gözəl bir təklifdir. Yəni Şamaxı şəhəri, Çuxuryurd kəndi, Çuxuryurd kəndi mərkəz. Bu gördüyünüz təklifi mən sizə 270 min manata deyirəm. Əlavə suallarınız olsa səhifədəki nömrəmizlə əlaqə saxlayın. Bu mülk haqqında da fikirlərinizi rəylərdə yazmağı unutmayın.